İndiyədək 32 pomidor 3 alma istehsal müəssisəsindən Rusiya Federasiyasına məhsul ixracına icazə verilib. Bu, Rusiyanın Aidiyyatı Qurumu ilə Qida Təhlükəsizliyi Agentliyinin apardığı danışıqlar və görülən işlər nəticəsində mümkün olub. Belə ki, hazırda Rusiyaya ixrac olunan bəzi qida məhsullarına tətbiq edilən məhdudiyyətlərin aradan qaldırılması istiqamətində zəruri tədbirlər davam etdirilir. Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları istehsal müəssisələrində monitorinqlər keçirir. Rusiya tərəfinə dövrü olaraq həm hökumət səviyyəsində, həm qurum səviyyəsində müzakirələr aparılaraq ölkəmizdə fəaliyyət göstərən iri istehsal sahələri mövcud olan və sağlam təsərrüfatlar haqqında məlumatlar təqdim edilir, onların monitorinq nəticələri təqdim edilir və notifikasiya gəlmiş təsərrüfatlarda aparılmış işlər haqqında məlumat verilir və bunun əsasında Rusiya tərəfindən ayrı-ayrı müəssisələrin idxalına icazə verilir və bildirək ki, bugünə qədər təqdim edilmiş 260 müəssisədən 32 müəssisənin pomidorda, almada isə 3 müəssisənin ixracına icazə verilir və həmin müəssisələr tərəfindən artıq bu ixrac həyata keçirilir. Monitorinqlər zamanı məhsullar Qida Təhlükəsizliyi İnstitutunun laboratoriyalarında bitki zərərvericiləri və pestisid qalıqlarının miqdarı üzrə müayinələrə cəlb edilir. Sınaqlar beynəlxalq metodlar üzrə yüksək həssaslığa malik cihazlarda həyata keçirilir. Nümunələrdə pestisid qalıqlarının yol verilən həddi Avropa və Rusiya Federasiyası tələblərinə əsasən müəyyənləşdirilir və müvafiq siyahlar Rusiya tərəfinə təqdim edilir. Bu dövrdə artıq biz yeni təsərrüfatların həm də bəzi təsərrüfatların da həm onlayn monitorinqlərində həyata keçirilməsini təmin etmişik və bu proses davam edəcək və Rusiya Federasiyası onlayn monitorinqin nəticəsində və götürülmüş nümunələrdə hər hansı bir zərər verici və uyğunsuzluq aşkarlanmadığı halda həmin müəssisələrin ixracına icazə verə bilər. Ancaq bu məsələdə bir daha bildirirəm ki, prosesin necə gedəcəyi tamamilə Rusiya tərəfindən asılıdır və Rusiya tərəfinin qərarından asılıdır. Qeyd edək ki, istehsal müəssisələrində mütəmadi olaraq monitorinqlər davam etdiriləcək və əldə edilən məlumatlar Rusiya tərəfinə təqdim olunacaq.